Bu videoda satışdan bonus mexanizminin sistem üzərindən təyin olunması və əməkdaşlara tətbiq olunması haqqında məlumat verəcəm. İlk öncə bonus bölməsinə keçid edib, satışdan bonus hissəsində, tənzimləmələr bölməsində, ekranın sol tərəfində bonus növü əlavə et hissəsindən öncə təyin edəcəyimiz bonusa ad verəcəyik. Şərt olaraq 3%lik satışdan bonus. Bonusumuza ad verdikdən sonra əlavə et düyməsi ilə bonusun adını sistemə əlavə edirik. Daha sonra isə onun tənzimləmələrini həyata keçirdirik. Satışdan 3% bonus təyin edəcəyik. Bu təyin edəcəyimiz bonus hansı çeşid məhsullara şamil olunacaq, onu buradan tənzimləməsini edə bilirik. Default olaraq sistem kataloq, alt kataloq və məhsul hissəsində hamısı sözünü seçir, yəni bütün məhsullara tətbiq olunur default olaraq, amma qələm işarəsi ilə açıb əgər spesifik kataloqlara tətbiq etmək istəsək, şərt olaraq deyək ki, mebel kateqoriyasına olan məhsulların satışına tətbiq olunacaqsa, seçib təsdiqləyə bilərik. Beləliklə, sadəcə mebel və onun içindəki bütün alt kataloq və məhsullara tətbiq olunacaq. İhtiyac olarsa, hətta spesifik alt kataloq da seçmək olar. Mebellərin içində sadəcə salon mebellərinə tətbiq olunsun da seçə bilərsiniz. Hətta lazım olarsa, spesifik məhsullar. Misal üçün, şərt olaraq divan və divanın deyək şərt olaraq satışından hesablansın, spesifik məhsul da seçmək mümkündür. Hələlik mən sadəcə mebel seçəcəm. Mebel kataloqun içindəki bütün məhsullara şamil olunsun. Biznes blok, filial tipli idarə etməsi olan şirkətlərdə bonuslar müxtəlif filiallara şamil edilə bilərlər. Default olaraq hamısı sözü seçilir, yəni bütün filiallardan edilmiş satışlara şamil olunacaq şəklində. Əgər öz biznes bloku üzrə seçsək, bu deməkdir ki, bu bonusu tətbiq edəcəyimiz əməkdaş hansı filialda çalışırsa, sadəcə o filialdan edilmiş satışlara tətbiq olunacaq. Və yaxud seçilmişlər bölməsindən, əgər birdən çox filial varsa, bir neçə filialı da seçmək mümkündür. Yəni, əgər şirkətin şərti olaraq 3 filial varsa, bonus sadəcə ikisindən edilən satışlara şamil olunacaqsa, seçilmişlər bölməsindən filialları seçmək də mümkündür. Daha sonra satış dövriyyəsi bölməsindən isə hər hansı bir məhsulun, seçilmiş məhsulun və yaxud tətbiq edilmiş, bonusun tətbiq edildiyi məhsulların, kataloqların satışını həyata keçirdən bir neçə menecer ola bilər. Əgər hamısı söz seçilirsə, bu deməkdir ki, kimin satdığından asılı olmayaraq bütün satışlar bonusa cəlb olunacaq. Əgər öz satışları seçilərsə, bu deməkdir ki, bu bonus kimə tətbiq olunarsa, hansı əməkdaşa tətbiq olunarsa, yalnızca həmin əməkdaşın özünün etdiyi satışlardan bonus hesablanacaq. Seçilmişlər bölməsində isə birdən çox əməkdaş varsa, menecerlər, satış menecerləri varsa, bir neçəsinin seçimini etmək olar. Bu, o mənaya gələcək ki, A və B adlı menecerlərin satış dövriyyəsindən bonus hesablanmasını istəyirik. Hələlik mən öz satışları şəklində seçib davam edirəm. Alıcılar bölməsində bütün müştərilərə edilən satışlar default olaraq seçilidir. Spesifik olaraq müştərilərindən seçim etmək olar. Şərt olaraq seçilmişlər bölməsindən bir neçə müştəri seçərək yalnız bu müştərilərə edilmiş satışlardan bonus hesablansın şəkildə spesifik deməli seçimlər də etmək mümkündür. Bu кейsdə hamısı sözünü seçirəm. Ambar bölməsində də yenə də şirkətin birdən çox ambarı varsa və bonus bütün ambarlardan edilmiş satışlara tətbiq olunacaqsa, hamısı seçiləcək, qalacaq. Əgər bir neçə ambardan və yaxud bir ambardan edilən satışlara şamil olunacaqsa, o zaman spesifik olaraq ambarlar da seçilə bilər. Valyutada bənzər şəkildə bütün valyutalara mı, yoxsa yalnız bir valyutaya mı tətbiq olunsun seçilə bilər. Minimum dövriyyə hissəsində satış hansı dövriyyəyə çatarsa bonus hesablansın şəklində seçim etmə imkanı verir sistem. Şərti olaraq əgər dövriyyəni 1 təyin etmişiksə, bu deməkdir ki, 1 manatlıq belə olsa satış olunubsa, artıq bonusa cəlb olunacaq. Əgər müəyyən bir hədd, limit təyin etmək istəyirsə, şərt olaraq 5000 və üzərində satış olarsa bonusu tətbiq olunsun, o zaman minimal dövriyyə 5000 təyin edə bilərik. Eyni zamanda, əgər kombinasiyasını qurduğumuz buradakı tənzimləmələrdə spesifik məhsul ya da çeşid seçmişiksə və məhsulların satış dövriyyəsinə görə yox, məhsulların satılma sayına görə bonus tətbiq etmək istəsək, o zaman say da seçə bilərik. Hələlik mən manat seçərək davam edirəm. Şərt olaraq 5000 və üzərində satış olarsa bonus hesablansın. Bonusun bu hissəsində isə faizini tətbiq edəcəm. 3%lik bonus hesablanması həyata keçirilsin şəklində.
Burada ən sonda əlavə et düyməsi var. Əlavə et düyməsinin məqsədi minimal dövriyyənin ikinci həddini təyin etmək üçün nəzərdə tutulub. Yəni 5000, buradan isə şərti olaraq 10.001 qeyd etsəm, bu o mənaya gələcək ki, 5000 və 10.000 arasında satış olarsa 3%, 10.000 və üzərində şərti olaraq satış olarsa 5% hesablansın. Yəni dövriyyə artdıqca 5 və 10.000 arası olarsa 3% hesablansın. 10.001 və üzərində olarsa isə 5% hesablansın şəkildə ikinci dövriyyə də təyin edilə bilər. Burada sadəcə mebel kataloqundan olan məhsulların hesablanma qaydası təyin olundu. Məhsul əlavə et düyməsindən başqa çeşidlər, başqa faizlər, başqa dövriyyələr də əlavə oluna bilər və kombinasiya formalaşdırıla bilər. Bonusun tənzimlənməsi edildikdən sonra əməkdaşlar üzrə bonuslar bölməsindən əməkdaş əlavə et hissəsindən əməkdaşın adını seçirik, siyahıya düşür və ona bonus növü əlavə edirik. Bonus növünü əlavə etməzdən öncə ilk öncə sol tərəfdə istifadəçilər bölməsindən istifadəçinin əməkdaşlar bölməsindən işə götürülmüş əməkdaşa bağlı olub-olmadığını yoxlamaq lazımdır. Necə yoxlayacağıq? Əməkdaşın adının qarşısındakı 3 nöqtəyə daxil olub düzəliş et seçəcəyik və burada əməkdaşa bağlı düyməsi aktiv deyilsə, onu aktivləşdirib, əməkdaş bölməsindən isə elə əməkdaşın özünün adını seçib yadda saxlayacaq. Beləliklə sistem başa düşəcək ki, bu login parolla sistemə daxil olan istifadəçi elə şirkətin özünün əməkdaşıdır. Beləliklə bu profildən edilmiş satışları bu əməkdaşın etdiyi kimi deməli nəzərə alıb bonus hesablanması aparacaq. Bonus hissəsinə qayıtdıqda əməkdaşlar üzrə bonuslara keçid edib, əməkdaş əlavə et bölməsində əməkdaşlarını seçib təsdiqləyəcək və bonusun növünü təyin edəcək. Açdıqda 3%lik satışdan bonus təyin etdiyimiz təqdirdə artıq bu əməkdaşın etdiyi satışlardan bonuslar hesablanmağa başlayacaq. Əmək haqqında tətbiq olunub hissəsini aktivləşdirsək, burada hesablanmış bonus avtomatik yazılmış maaşın üzərinə əlavə olunacaq. Ətraflı baxış düyməsindən isə bu rəqəm hardan formalaşıb, hansı satışlardan formalaşıb, göz işarəsi ilə ətraflı baxış düyməsi ilə açaraq hansı satış qaymələrindən formalaşdığından bağlı hesabatı da izləmək mümkündür. Eyni zamanda əlavə bir funksiyonallıq olaraq sistem verilmiş tənzimləmələrə uyğun olaraq bonusun hesablanmasını həyata keçirdəcək, amma eyni zamanda bonusun təyin olunan hissəsini dəyişdirmə imkanı da verəcək. Şərti olaraq 188.40 bonus hesablanıb, dəyərmə olaraq misal üçün 190 etmək istəyirik. Hesablanmış bonusla yanaşı təyin olunmuş hissəsinə yazdığımız rəqəm əməkdaşın bonusu kimi hesablana bilər. Yuvarlaqlaşdırma etmək üçün nəzərdə tutulub. Daha sonra əməkdaşlar bölməsinə keçid edib hesabatlar hissəsinə baxsaq, əməkdaşın standart maaşı ilə yanaşı eyni zamanda satışdan bonus hissəsində də əməkdaşa verdiyimiz tənzimləmələrə uyğun hesablanmış bonus avtomatik düşəcək və bu iki rəqəm toplanaraq bu cəmi maaşı formalaşdıracaq.